Dostlar, mənzilin içindəyik. İstəyirəm tam ətraflı göstərək inşallah. Bura mənzilin xol hissəsidir. Mətbəxdə gedən hissədir. Buradan otaqlara qonaq otağı, yataq otağı hamısını tam ətraflı göstərəcəm. Dəyərli izləyicilərim. Dostlar, bir də onu qeyd edim ki, mənzil gördüyünüz əşyalarla bir yerdə satışa çıxıb. Bir dənə zəhmət olmasa qardaşım, ətrafını göstər. Dostlar, görürsünüz də nə gözəl mənzildir. Leningrad layihə, ipotekaya yararlı, tam əşyalı. İndiki bazar üçün həqiqətən qiyməti çox münasibdir. Leningrad proyektlərində, yəni bu təmirdə mənzillər, bu şəraitdə mənzillər 140 mindən aşağı deyilmir. Dəyərli izləyicilərim, yerdəki qaymaq yerdir. Yəni ərazidə yaşayanlar bilir. Mahir Əmirov küçəsi, təkrarçılıq olmasın dəyərli izləyicilərim. Yəni çox gözəl yerdir. 252 nömrəli məktəb, bağça, marşrut xəttinə yaxındır. Neftçilərə 5 dəqiqəlik məsafəsi var, 5-6 dəqiqə. Ümumiyyətlə, əziz dostlar, yer çox gözəl yerdir. Sanuzeldə göstərək, əziz qardaşım, bir dənə yaxınlaş, zəhmət olmasa. Sanuzeldə gördüyünüz kimi səliqəli vəziyyətdədir. Dəyərli izləyicilərim, alıb kirayə də verə bilərsiniz, alıb yaşaya da bilərsiniz. Bu cür mənzillərin kirayəsi 500, 550, 600, yəni qiymətlər budur. Dəyərli izləyicilərim, mənzili sizin üçün təqdim etdim. Kim alsa Allah xeyir versin. Dediyim kimi ipotekaya da yararlıdır. Bütün əşyalar qalacaq. 135 min manat qiymət də çox münasib əziz dostlar. Zənginizi gözləyirik. Kanalımıza abunə olun. Əziz izləyicilərim, videolarımızı bəyənməyi də unutmayın. Sağ olun, var olun.